Amerika Birleşmiş Devletleri Prezidenti Joe Biden Madriddə keçirilən NATO sammitindən sonra bir mətbuat konferansı verdi və konferans zamanı İsveçlə İsveçrəni də səhv saldı. İsveçrənin rəhbəri İsveçrə Allahım NATO'nun genişlənməsi məni həyəcanlandırır deyir və sonra da İsveç deyə düzəliş eləyir və zarafat eləyir. Baxaq görüntülərə. My country joining NATO. We got on the telephone. He suggested we call the leader of Switzerland. My goodness. I'm getting really anxious here about expanding NATO. Of Sweden. And what happened was we got on the phone and she asked if she could come the next day to want to talk about joining NATO.